kimi yerimiz biraz balaca olduğuna görə manqalları çox saxlaya bilmirəm. Müştərilərə də deyirəm ki, indi kimsə bunu izləyirsə, mümkün qədər sizə yazdıqdan sonra nə qədər tez götürsəz, o qədər yaxşı olar. Deməli, İlqar qardaşımızın manqalı hazırdır. Bu qardaş özü Kitayda olsa da, Vüqar, Vüqar əmi deyim də belə yaşı çoxdur, Vüqar dayı da deyim. Yəni səsindən belə özünü görməmişəm açığı. Hamısı telefonla sifariş verir. Əksəriyyətin bunlardan demək olar ki, çoxsunu heç seximizi belə tanımırlar. Yəni sifariş verib sonra taksi göndərirlər falan. Deməli, qiymətlərlə bağlı, qiymətlərlə bağlı 1 metrəliyi bax kraskasız, amma ayağı çıxan bir dənə qazan yeri daxil 130 manatdır. Əgər bu axıra kimi açılır, bir dənə keçən dəfə açmamışam. Bir dənə elə bilər ki, burada ilişib qalır. 130 manatdır, 1.20-lik isə 150 manatdır. O da davam, ona daxil olan bu qazan yeridir. Ona daxil olmayan isə kraskadır. Bir də kimsə təkər istəsə təkərdir. Belə. Hə, bir də 5-lik listimiz var. Bir də belə 4-lük reflyonkamız var. Çünki reflyonka da istəyirlər, bax bu bəzəkli list. Bu 4-lükdür. Bu isə 5-likdir.